qazilərə və şəhid ailələrinə qayğı hər birimizin borcudur. Bu məsələ dövlətimiz üçün də prioritet məsələdir. Salyan rayon Mərkəzi Xəstəxanasının uşaq poliklinikasında da şəhid övladları üçün tibbi aksiya keçirilib. Uşaqlar, pediatr, nevroloq, lor, göz həkimi və stomatoloq eləcə də ultrasəs müayinəsindən keçiriliblər. Müayinələrin nəticələrindən asılı olaraq onlara sağlamlıqları ilə bağlı məsləhətlər verilib. Bəzilərinə müvafiq müalicə kursları təyin edilib. Tibbi aksiyanın təşkilatçıları şəhid övladlarını həm də qarşıdan gələn Zəfər Bayramı münasibəti ilə təbrik ediblər. Müayinələr nəticəsində xəstəliyi olan, hər hansı bir problemləri olan şəhid övladlarımız nəzarətə götürüləcək və onların dərman təminatı və eləcə də müalicəsi maksimum nəzarətdə olacaq. Mən də övladlarım Əhmədova Gül və Əhmədova Yasəmənə gətirmişəm. Biz göz müayinəsindən, diş stomatoloji müayinədən və digər müayinələrdən keçmişik. Bizə həmişə xoş, isti münasibət göstərilib